Bismillahirrahmanirrahim. La havle ve la kuvvete illa billah el-aliyyil azim. Qala rabbi inni zalamtu nefsi faghfirli faghfir leh. İnnehu huvel gafurur rahim. Söhbetimiz yetişdi Qasas surəsinin 16-cı ayəsinə. Allah Teala indi bu oxuduğumuz ayədə buyurur ki, Həzrəti Musa Allah'a xitab elədi ki, Qala rabbi inni zalamtu nefsi. İlahi, mən özüm özümə zülm elədim, fəğfirli, sən məni bağışlayın, fəğfərələ. Dərhal da Allah Teala cavabında buyurdu ki, Allah da onu bağışladı. Diqqət olunmalı məqam budur. Allah Teala xitab edir Həzrəti Musanın dilindən ki, Həzrəti Musa Allaha xitab elədi ki, İlahi, mən özüm özümə zülm elədim. Mümkündür, belə bir təsəvvür yarana insanın zehninə bu sual gəlir ki, zülm eləmək və Allah Taala'dan dalıcəndə günahının bağışlanmağını istəmək ismet və peyğəmbərlik məqamı ilə nə cürünə uyğun gələ bilər ki, Həzrəti Musa özü öz dili ilə Allah'a ərz eləyir ki, İlahi, mən özüm özümə zülm elədim. Başqa ayələri biz diqqət eləyəndə, Həzrəti Musanın əhvalatına xüsusilə diqqət eləyəndə, o ki, bizə məlum və möhkəm belə deyək ayələrdəndir, mənası başqa yerə yozulmayan ayələrdəndir və mənası açıq aydın olan ayələrdir. O da budur ki, Həzrəti Musa müxləs insanlardan idi. Yəni, elə bir insan idi ki, şeytan Allah Teala'ya ərz eləyir ki, mən müxləs insanlar, fəbi'izzətikə ləuğviyənəhim əcməin, İlla ibadəki minhumul müxləsin. Elə ki, Həzrəti Adəmin əhvalatında şeytanın hökmü oxundu, Allah Teala dərgahından qovuldu. Şeytan Allah Teala'ya xitab elədi ki, and olsun sənin izzəti cəlalığı ki, mən sənin bütün bəndələri yoldan çıxartacaqam, bütün bəndələri nüfuz eləyib çaşdırıcaqam, zəlalətə sürükləyəcəm, illa ibadəki minhumul müxləsin. Yalnız sənin o müxləs, tam o xalis və o bəndəçiliyin ən o uca zirvəsinə yetişən bəndələrdən başqa. Onlara mənim gücüm çatmayacaq, onlara mən nüfuz eləyə bilməyəcəyəm. Bunu ki, şeytan özü etiraf eləyir, Həzrəti Musanın əhvalatına baxanda da Allah Teala ayədə bəyan edir, İnnəhu kana müxləsən və kana rəsulən nəbiyyə. Məryəm surəsinin 51-ci ayəsində Allah özü şəhadət verir ki, Həzrəti Musa mənim müxləs bəndəm idi. Müxləs bəndəm idi. Yəni, bu iki dənə ayəni yanaşı qoyanda məlum olur ki, Musa Peyğəmbər elə bir şəxsiyyət idi ki, şeytan etiraf edir ki, mənim ona gücüm çatmaz. Mən onda nüfuz eləyə bilmərəm. Mən onu çaşdıra bilmərəm. Mən onu yoldan azdıra bilmərəm. Musa Peyğəmbər belə bir insan idi ki, tamamilə şeytanın vəsvəsəsindən, şeytanın nüfuzundan əmanda olan bir şəxsiyyəti, şeytan onu gücü satmırdı. Odur ki, bu ayə ki, bəyan edir ki, mən özüm özümə zülm eləmişəm, məlum olur ki, bu zülümdən məqsəd biz bildiyimiz məsiyyət və günah deyil ki, ismət və peyğəmbərlik məqamı ilə ziddiyyəti təşkil eləyər. Bəlkə məqsəd bundan və bu zülümdən budur ki, Həzrəti Musa həmin o qibti insanı qəsdi olmadan qətlə yetirdi. Bu qətlin istər-istəməz ictimai və hüquqi nəticələri vardır, çətinlikləri vardır. Həzrəti Musa bunu bəyan eləmək istəyir ki, mən bu şəxsi qətlə yetirməyimlə, hərçənd ki, səhvən oldu, hərçənd ki, niyyətim və qəsdim olmayıb, əmdən olmayıb, bilərəkdən olmayıb. Və Həzrəti Musa bunu demək istəyir ki, mən özüm özümü bu çətinliklərdə giriftar elədim. Odur ki, zələmtu nəfsinin mənası günah və məsiyyət, bildiyimiz günah və məsiyyət deyil. Və məni bağışla dedikdə də məqsəd günahın bağışlanması deyil. Bəlkə elədiyi əməlin ictimai mənfi nəticələrindən xilas olmağını Allah Taala'dan istəyir. İmam Rıza əleyhissalatu vesselamın hədisidir ki, Nuru Səqələyində bu hədis nəql olunub. Məmun bu ayə haqqında İmam Rıza əleyhissalatu vesselamdan sual eləyəndə ki, bu ismət məqamı ilə nə cürünə uyğundur? İmam Rıza əleyhissalatu vesselam
bəyan edir ki, Həzrəti Musa ki, Allah Taala'dan istəyir, ilahi məni bağışla. Allah Taala'dan istədiyi budur ki, məni Firavunun şərindən xilas elə. Mənə nicat ver ki, Firavunun şərindən. Allah Taala da nicat verdi. Və qətəltə nəfsən fənəcəyna ki, minəl ğəm. Həzrəti Musa'ya Taha surəsində Allah Taala bəyan edir ki, sən insanı öldürdün, amma biz sənə nicat verdi o qəm qüssədən. Həzrəti Musa qəm qüssəyə giriftar olmuşdu. Yəni, bu fikir almışdı onu ki, bunun ictimai fəsadları ilə nə cürlə özünü xilas eləyə bilər. Bu qəm qüssədə idi. Allah Taala bəyan edir ki, biz onu o qəm qüssədən nicat verdi. Yəni, Musanı Firavunun Firavun əhlinin şərrindən xilas elədik. Belə elədik ki, da Firavun əhli ondan qisas ala bilməyə və o cürlə Musanı nicat verdik. Ağa İmam Rızan bu mətləbə o hədisdə işarə edir. Amma o ki, biz bu ayədə əldə eləyə bilərik və ayə bizə mesaj verə bilər. O da bu mətləbdir ki, diqqət eləməliyik ki, hər bir xoşa gəlməyən əməl bilərəkdən olmasa da belə onun mənfi nəticəsi vardır. Onun təbii və mənfi nəticəsi vardır. Hərçənd ki, bilərəkdən olmayıb, səhvən olub. Buna da diqqət eləməliyik ki, Allahın salahiyyətli bəndələri, Allahın mömin imanlı bəndələri hər halda yenə də insandır, yenə də qeyri-məsumdur, mümkündür səhvlər, xətalar baş verə, amma səhv baş verən kimi dərhal dalıcan istiğfar lazımdır. Dərhal bağışlanmaq ki, onun təsirini azından budur ki, Allah Taalanın lütfi sayəsindən aradan qalxıza bilsin. Həzrəti Musa Allah Taalayı üst tutur ki, mən özüm özümü giriftar elədim, özüm özümü bu çətinliyə saldım, amma ilahi fəğfirli, ilahi sən məni bağışla, sən mənim bu əməlin mənfi nəticəsindən xilas eləginə. Dərhal Allahı üst tutur. Elə ki, başa düşdü, elə ki, diqqəti yönəldi ki, bu əməl bunun üçün giriftarçılıqla nəticələnəcək, bunun üçün bu cürlə sadə də nəticələnməyəcək, çətinliyə mübtəla olacaq. Dərhal Allah Taalaya üst tutub və Allah Taaladan öz bağışlanmağını istəyir ki, ilahi, sən özün bunun mənfi əsərlərini aradan qalxız. Allah Taalaya üst tutub və Allah Taala da fəğrə-fəğələ dərhal bəyan edir ki, biz sənin duavı qəbul elədik, sənin istəyini qəbul elədi və Allah Taala da müstəcab eləyir və onun o mənfi təsirini aradan qalxızı o yollarla ki, növbəti ayələrdə inşallah onlara işarə olunacaq. Allah Taaladan istəyir inşallah Allah bizə Əhl-i Beyt əleyhimussalatu və salamın və Qur'an marifindən uzaq salmasın inşallah.